Abşeron Olimpiyadman kompleksində ruboksing üzrə Bakı açıq çempionatı keçirilib. 2 gün davam etmiş yarışda yerli idmançılarla yanaşı İran və Gürcüstandan gəlmiş döyüşçülər mübarizə aparıb. Turnirin açılış mərasimindən sonra 4 çəki dərəcəsində kəmər döyüşləri baş tutub. Ağırlığı 80, 85, 90 və 90 kiloqramdan artıq olan döyüşçülərin titul görüşləri Azərbaycan təmsilçilərinin üstünlüyü ilə yekunlaşıb. Açıq paytaxt çempionatında yığma komandanın aparıcı üzvləri ilə yanaşı ehtiyat qüvvə də sınaqdan keçirilib. Məqsəd ilin sonunda təşkil olunacaq Dünya Kuboku uğrunda yarışda yüksək nəticələr qazanmaqdır. Bizdə bir nömrələr iştirak edir. Eyni zamanda bizim ehtiyat qüvvələrimiz, 2 nömrə və 3 nömrələrimiz də var ki, onları biz bu yarışda sınayırıq və qarşıdan gələn 29 noyabr, 1 dekabr tarixində Bakıda Dünya Kuboku keçiriləcək və onun lisenziyasını Dünya Federasiyası Azərbaycana verib və bizim də məqsədimiz Azərbaycanı burada yığma komandanın ən yüksək nəticə göstərən idmançıları ilə təmsil eləməkdir. Dünya Kubokunda Rusiya, Gürcüstan, İran, Qazaxıstan, Pakistan və Özbəkistan kimi komandaların iştirak edəcəyi dəqiqdir. Adı çəkilən ölkələr sifariş ərizəsini təqdim edib. Yarışa qatılacaq ölkələrin tam siyahısı isə yaxın vaxtlarda məlum olacaq.